Bir alim deyir ki, gedirdi təbliğ eləməyə, getdi bir müctehidin yanına. Müctehid bizi nəsiyyət elədi, iki cümlə dedi ki, cəmaatı Allaha doğru çağırın, özünüzə doğru çağırmayın. Aydın məsələdir də. Ondan sonra bir cümlə dedi ki, bu qaydadır. Dedi, heç özünüzə doğru çağıra da bilməyəcəksiniz, dəvət eləyə də bilməyəcəksiniz. Bu da qayda. Yəni, bir ruhani din xadimi danışığında məqsədi adamı özünə cəzb eləmək olsa, alınmayacaq. Qaydadır. Onsuz da alınmayacaq. Onu bunu çaya dəvət eləməklə, onu bunu yeməyə dəvət eləməklə, onun bunun üzündən öpməklə, başına fırlanmaqla adam yığmaq olmaz. Cəzb eləməyəcəksən. Yolu deyil bu. 5 gün, 3 gün gələcək cəzb eləməyin mənəvi fəzada qaydaları var. Qəşəng dedi, dedi ki, insanları Allaha çağırın, özünüzə yox, özünüzə heç dəvət eləyə də bilməyəcəksiniz. Mən bura gəlsəm, məqsədim olsun ki, adamları özümə çəkim, alınmayacaq. Qaydadır bu, alınmayacaq. Dəf eləyəcəm özümdən. Adamın üzünə gülməklə cəzb eləmək olsaydı nə vardı ki? Elə deyil, sən Allaha doğru çağır, sənə də bağlansalar dediyin sözə, tutduğun mövqəyə, həqiqətə görə bağlansınlar insanlar. Səni yəni sevsinlər. Məqsədin bu olmasın, seviləsən, sevilməyəsən. Görürsünüz, bir cümlədir, bizi nəsiyyət elədi, insanları Allaha doğru çağırın, özünüzə doğru yox, onsuz da alınmayacaq. Alınmayacaq artıq qayda hissəsidir. Birincisi nəsiyyət idi, ikincisi qayda idi. Qaydanı bilərəkdən eləyəndə daha rahat olur insan. Yoxsa ki, güya sən nədənsə keçdin, mən özümə doğru çağıra bilərdim, ilahi, amma bu kütlədən keçdim sənə görə, başa düş ki, sən istəyindən keçmədin, onsuz da alınmayacaqdır. Onsuz bir qaydanı bilməklə, görürsün ki, məsələyə yanaşma fərqli oldu.